Zeytun bağları yağı, təbiətimizin sovqatı. Mən bizim kanalın izləyicilərini salamlayıram və bir suala aydınlıq gətirmək istəyirəm. Mənə verilən suallar içərisində bu sual üstünlüyü təşkil edir və bu ondan ibarətdir ki, güclü cinsin nümayəndələri bilmək istəyirlər ki, prostatın adenoması nədir və prostatın adenomasının hansı fəsadları vardır. Nəzərinizə çatdırım ki, kişilərdə prostat vəzi onların əsas reproduktiv silik cinsi sisteminin orqanlarından biri olmaqla onları bütün həyatı boyu müşahidə edir və müşahidə edərək onlarda olan hər hansı bir problemin ilk növbədə üzə çıxmasında bu vəzi çox mühüm əhəmiyyət kəsb edir. Prostat vəzi özü xırda ölçülü olsa da onun funksiyaları çox böyükdür. Prostat vəzinin adenoması nədir? Prostat vəzinin adenoması prostat vəzi toxumasının xoş xəstəlişi və onun zamanla hiperplaziyaya uğraması deməkdir. Kişilərdə prostat vəzinin adenoması ilk növbədə 45-50 yaşında başlayır və bu dövrdə fizioloji olaraq prostat vəzinin böyüməsinin biz şahidi oluruq. Və bu fizioloji böyümə çox vaxt onlar üçün bir problem yaratmır. Ancaq müəyyən bir müddətdən sonra onlarda sidiyə çıxma aktında və sidik cinsiyyət sisteminin fəaliyyətində biz bəzi patoloji problemlərə rastlaşırıq ki və bu zaman artıq bu prosesin qarşısını almaq və müalicə prosedurlarına keçmək lazımdır. Prostat vəzinin adenoması zamanı kişilərdə ilk əmələ gələn simptomlar ilk növbədə sidiyə çıxma aktının pozulması, yəni sidiyin təzyiqinin azalması, sidiyə qırıq-qırıq çıxma, gecə vaxtı və gündüz vaxtı sidiyə tez-tez çıxma hallardır ki, bu zaman artıq kişilər narahat olmağa başlayırlar və onlar başa düşürlər ki, nəsə onların sidik cinsiyyət sistemində dəyişikliklər baş verir. Bundan əlavə eyni zamanda prostat vəzinin adenomasında və prostat vəzinin böyüməsində cinsiyyət sistemində də müəyyən dəyişikliklər gelir. Bu da onunla əlaqədardır ki, orqanizmdə testosteronun hasilatı prosesi pozulur və testosteronun səviyyəsi yavaş-yavaş aşağı düşməyə başlayır ki, bu da birbaşa prostat vəzində gedən hormonal proseslərlə də əlaqədardır. Bilmək lazımdır ki, prostat vəzində artıq ilkin simptomlar əmələ gəldikdə, yəni sidiyə çıxma aktının pozulması müşahidə edildikdə və cinsiyyət sistemində cinsi funksiyanın zəifləməsi, cinsi həvəsin itməsi müşahidə olunduqda artıq bu vaxt narahat olmaq və həkimə müraciət etmək lazımdır. Məhz uroloq, androloqlar bu işlərlə məşğul olurlar və onların professional yanaşması, yəni ki, həm müayinə, həm müalicə nöqteyi nəzərindən düzgün diaqnostika və müalicə proseduralarının aparılması nəticəsində prostat vəzinin adenomasının, yəni onun böyüməsinin qarşısı alınır və prostat vəzi öz normal funksiyasını bərpa etməyə başlayır. Ancaq bu o demək deyil ki, prostat vəzini müalicə etdikdə onun ölçüləri yenidən öz əvvəlki vəziyyətinə qayıdır. Yox, sadəcə olaraq prostat vəzinin böyüməsi fizioloji proses olduğuna görə onun ölçülərinin biz nəzarətdə saxlayırıq, amma bilməliyik ki, normada prostatın ölçüləri 28-30 kub santimetr olduğu halda prostat vəzinin adenomasında və onun hiperplaziyasında bu ölçülər artıq 30 plus, yəni ki, bəzi hallarda 50-60-70 kub santimetrə qədər qalxa bilər ki, bu da artıq prostat vəzinin həddən artıq böyüməsindən xəbər verir. Məhz bu hallarda ciddi problemlər yaranır və kişilərdə sidiyə çıxma aktının pozulması, bəzi hallarda isə sidiyə çıxa bilməmək kimi hallar da yaranır ki, bu hallarda operativ müdaxilə nəticəsində prostat vəzinin adenomasını adenoektomiya etməklə onu çıxardırlar və sonra həmin pasiyentlər normal sidiyə çıxa bilirlər. Ancaq bu hallar çox az hallarda baş verir. Yəni artıq 60-70 yaşlı kişilərdə əgər onlar vaxtında prostat vəzinin adenomasının müalicəsi ilə məşğul olmayıblarsa, sonda onlar cərrahi müdaxilə ilə üz-üzə qalmalı olurlar. Bunları deməkdə məqsədim odur ki, sidiyə çıxma aktında hər hansı bir narahatlıq olduqda, sidiyə qırıq-qırıq, az-az, tam sidiyə çıxmama kimi hissi əmələ gəldikdə bu zaman ultrasəs müayinəsindən keçmək və prostatın ölçülərini düzgün qiymətləndirmək və düzgün mütəxəssisə, yəni uroloq və yaxud da ki androloqa müraciət etmək lazımdır. Sonda sizə təşəkkür edirəm ki, bizim kanalı izləyirsiniz və bizim kanala bəyənməyi və kanala abunə olmağı sizdən xahiş edirəm. Təşəkkür edirəm, sağ olun.